Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Həyat yoldaşım 4 yaşı olanda onu anası tərk edib. Allah məni bununla üz-üzə qoydu. Heç vaxt, heç vaxt demə deyiblər, amma öz evimdə bununla rastlaşdım. Bir az serg azı istinadən xəbər verir ki, bu barədə sözləri teleaparıcı Xoşqədəm Hidayət qızı aparıcısı olduğu səni axtarıran proqramda danışıb. Xoşqədəm Hidayət qızı anasının doğuşu tərk etməsinin onda travma yaratdığını söyləyib. Doğuş bəyin indi öz övladlarına qarşı olan münasibətini görürəm. 3 gün öncə oğlum ağrının qızdırması qalxmışdı, Doğuş mənə zəng vurub sən necə anasan, deyib üsyan etdi. İlk dəfə mənə qəribə gəldi, sonra onun keçirdiyi həyatı xatırlayıb bir anlıq dayandım. O ana sevgisi görməyib deyə fikirləşir ki, Arın böyüyəndə bu hadisəni necə xatırlayacaq travmadır. Mən övladını atan anaları qəbul etmirəm.